Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bugün biz sizə çox mükəmməl bir oyun təqdim edəcəyik. Hər zaman milli komandada görməyə alışdığımız və hər zaman öz oyunuyla azarkeşlərin köllünü oxşayan milli komandamızın keçmiş üzvləri bu dəfə Cavan TV-nin qonağıdır. Hər biriniz onları görürsüz, altılıq seçmişik əlbəttə ki, və onlar arasında görün necə futbolçular var. Hələ ki tələsmirəm, heyətləri təqdim edəcəm əslində. Buna o qədər də ehtiyac yoxdur, çünki hər birini çox gözəl tanıyırsınız və bugün Cavan TV komandası indidən yazığım gəlir desəm, yəqin ki yanılmaram. Artıq hər kəs iri planda bizə operatorlarımız göstərirlər və bir qədər sonra bu maraqlı qarşılaşma başlayacaq. Hər kəs deyirdi, həmişə güclü komandayla oynayın, daha güclü rəqiblə, yəni bu komandadan güclü rəqib inanmıram ki olsun və artıq düşünürəm ki yavaş-yavaş heyətə keçə bilərik. Peşəkarların heyətində qapını Fərhad Vəliyev qoruyur, Rail Məlikov, Vüqar Nadirov, Ruslan Əmircanov, Cavid Seynov və İlqar Qurbanov. Cavan TV-də isə qapını Turan Hüseynzadə qoruyur, Fuad İskəndarov, Tural Məmmədli, İbrahim Eydarov, İsmail Eydarov, Fuad Vəliyev və Cavad Mütəllibov. Beləliklə görüş başlayır, hörmətli izləyicilər. Gentlemen sayaq hərəkətlər. Əlbəttə ki, Cavan TV-nin üzvlərinin meydançada belə rəqibə qarşı olması belə özü də qürur vericidir. Hər biri milli komandamızın şərəfini qoruyub, millidə kifayət qədər oyun keçirib, kifayət qədər uğurları var. Hər zaman hər birimiz onları azarkeşlik etmişik və bugün də öz bacarıqlarını nümayiş etdirəcəklər. Və düşünürəm ki, bir tərəfdən də hər kəs üçün bir dərs olacaq ki, nəyə görə bu futbolçular klubsuz qalıblar. Ruslan Əmircanovun zərbəsi və Turan Hüseynzadə komandasını qoldan xilas edir ilk hücumdaca. Əlbəttə ki, fərq hiss olundu. Vüqar Nadirov cinahla oynayır. Çox darıxmışdıq bu futbolçuların adını şərhdə çəkmək üçün və belə bir imkan mənim üçün də yaranıb. Buna görə də çox sevinirəm və Vüqar Nadirov indi topu sol cinah atmaq istəyir. İsmail Eydarov, Cavad Mütəllibov qapını yoxladı, amma Fərhad Vəliyevə bu məsafədən qol vurmaq əlbəttə ki, mümkünsüzdür demək olar ki. İsmail Eydarov ötürməsi, Fuad topu Cavad üçün saxlayır. Cavad Mütəllibov, Tural Məmmədli topu özündə saxladı, indi cinahla oynayır. İsmail Eydarov, Cavad Mütəllibov topu çevirmək istidə alınmadı. Cavid topladı, Cavid Seynov. Onun Qəbələnin heyətində, səfər qarşılaşmasında Kipr'də etdikləri hər birimizin yadındadır. Hər birimiz ona dəstək idik və sözsüz ki, Qəbələnin kapitanı olaraq da komandanın növbəti mərhələyə çıxmasında çox önəmli rol oynamışdı və bu episodda Cavan TV hücum qurmaq istədi, alınmadı. Bu da Cavid Hüseynovun ötürməsi və İlqar Qurbanov. Bax, peşəkarlıq budur, çox gözəl zərbə idi, amma Turan Hüseynzadə də asan yem deyil, bunu da demək lazımdır. Sözsüz ki, belə komandaya qarşı indi təhlükəli vəziyyət və Fərhad Vəliyev tez qapısını tərk edərək məsafəni daraldır. Daha bir ötürmə uzaq küncə tərəf. Cavid Hüseynov başa topu qaytardı. İlqar Qurbanov topladı. Fuadı keçir. Noluk pas. Baxmadan topu ötürdü, amma alınmadı. Cavid Hüseynov, Vüqar Nadirov. Sözsüz ki, bu oyunçular arasında bir müddətdir yaşıl meydana çıxmayanlar var. Sayıları kifayət qədərdir. İndi daha bir qüvvətli zərbə. Mən çatdırmıram. Mən şərhdə heç nə deməyə çatdırmıram. Çünki peşəkarlar elə tez bir şəkildə hücuma keçirlər ki, indi İsmailın ötürməsi yaxşı alınmadı. Sözsüz ki, İndi biz daha bir hücumu izləyəcəyik, daha sonra fikrimə davam edəcəm. İlqar Qurbanov və sabahçılar, İlqar Qurbanovun qolu. Vaxtı ilə Sivasporun heyətində Beşiktaşa səfərdə qol vuraraq komandasına qələbə qazandıran İlqar Qurbanov hesabı açır. Fənərbaxça komandasının ikinci komandasının kapitanı olub İlqar Qurbanov. Semih Şəntürk kimi futbolçunun çıxış etdiyi komandaya kapitanlıq edib İlqar. Və bugün də sözsüz ki, bax, bu qızıl heyətdədir Vüqar Nadirov.
burada qaydanı pozmuşdu və Cavad Mütəllibovdan da üzrxahlıq etdim. Yenidən təkrara da baxırıq. Bəli, qayda pozuntusu var idi. Sözsüz ki, bu oyun dostluq şəraitində keçir və belə də olmalıdır. Və indi Vüqar Nadirov və Turan Hüseynzadə komandasını qoldan xilas etdi. Vüqar qapçılı üzbəüz mübarizədə topu tora qovuşdura bilmədi. Geri ötürmə İlqar. Daha bir ötürmə Vüqarın daha bir zərbəsi. Top yenə də qapının yanından keçir. Turan Hüseynzadə, Fuad Vəliyev. Cavan Təvənin üzvlərinə də ara sıra top gəlir. Bunu da demək lazımdır. Ruslan Əbincanov. Əbincanovun ötürməsi İlqar Qurbanov. Əli ötürmə Rail Məlikov, Cavid Hüseynov və daha bir ötürmə uzaq güncə fikir verin. Nələr edir peşəkarlar? Necə göz yumulu bir-biri ilə paslaşırlar? Necə rahat şəkildə bir-birini hiss edirlər? Baxmayaraq ki, uzun müddət ki, birlikdə oynamırdılar. Əslində bu oyunun təşkil olmasının əsas səbəblərindən biri bu idi. Bu arada təhlükəli vəziyyət, amma bu topa toxunmaq mümkün olmadı. Küncdən zərbə, qeyri dəqiq ötürmə. Vüqar Nadirov İlqarla oynadı. Cavid Hüseynov ayalı ötürmə. Vüqar Nadirov topu 9-luğa qovuşdurur. Sentetiyel olmasa da bu Cavan TV'dir ama Vüqar Nadirov bu məqamda bir oxşar cəhdiyyatda qalır ki, Sentetiyel'e de gol vurmuşdu. Cavan TV'ye de gol vurur. Ayalı təşkil olunmuş əks hücum. Və burada İlqarın ötürməsindən sonra Cavid Hüseynovun asistinə baxın. Çox gözəl alınmışdı və Vüqar Nadirov topu 9-luğun 9-luğuna göndərir. Təkrarda bir daha izlədik. Gözlədiyimiz kimi hesab peşəkarların xeyrinədir. Doğru da onlar var qüvvələri ilə mübarizə aparmırlar. Epizodların əksəriyyətində güzəşt edirlər. Bu da anlaşılandı Vüqar Nadirov. Davan ötürməsi çox yaxşı alınır. İlqar Qurbanov. İlqar. Qapını yoxlamaq istəyir. Top qapının yanından keçir. Tural Məmmədli geri oynayır. Turan Hüseynzadə. Cavad Mütəllibov. Cavad mərkəzdə oynayır. İsko topladı. İsmail zərbə və Fərhad Vəliyev. Topu dəf edə bilir. Cavad. Qarşısında İlqar Qurbanov var. Çox maraqlı cümlədə əslində və belə bir məqamda ötürmədən sonra Cavid Hüseynov yaxşı oynadı. İlqar Geryonir, Fərhad Vəliyev, Ruslan Əmircanov, əli ötürmə Ruslan Əmircanovdan Railin başla zərbəsi. Amplovacı müdafiəçi olsa da Rail bugün ara sıra hücumda da biz onu görürük. Cavadın daha bir zərbəsi. Əgər Fərhad Vəliyev bu zərbəni hiss etdisə mənə deyirsiz deyin. Həqiqətən də. Milli komandada səhv etmirəmsə 35-ə yaxın oyun keçirib Fərhad Vəliyev. Qarabağın da unudulmaz oyunçularından biri olub, qapçısı olub. Və bugün də çox rahat şəkildə bu qapını qoruyur. İsmail Eydarov, Fuad Vəliyev. Və Fərhad Vəliyevdən indi İlqar Qurbanov ötürmə. Təhlükəli vəziyyət. İlqar özü vurmaq istədi zərbəni. Top Fuad Vəliyevə deyir. İbrahim Eydarov cinahla oynayır. Tural indi top özündə saxlayır. Qapıya zərbə və top qapının yanından keçdi. Vüqar Nadirov. Cinahda Rail Məlikov. İlqar. Rail oynayır. Railin əli ötürməsi. Ruslan Əmircanov. Cavid Hüseynov. Yenidə Ruslan Əmircanov. Uzaq güncə ötürmə İlqar Qurbanov. Davan ötürməsi və İbrahim özünü daha tez çatdırır bu topa. Amma ötürməsi yaxşı alınmır ilk cəhdində İbrahimin. Daha bir cəhdi yenə də alınmadı. Rail Məlikov səddini keçmək demək olar ki, mümkün deyil. İsmailın ötürməsi yenidən Tural və bu dəfə yenə də Rail. Yenə də Rail Məlikov neçə dəfə topun qarşısını aldı. İlqar Qurbanov cinahla oynayır. Cavid Hüseynov və Trivela zərbəsi ilə hesabı 0-3 edir Cavid Hüseynov. Allah zərbə idi. Qəbilənin keçmiş kapitanından çox gözəl alınmışdı. Qolun təkrarını bir daha izlədik. Adi toxunuşla topu yaxın küncə göndərir Cavid Hüseynov. Çox əla qol idi. İsmail Eydarov indi. Topu özündə saxlayır. Sol cinahda
İbrahim yeniden öz qardaşı ilə oynayır. İsmail Turalın zərbəsi. Fərhad Vəliyev əlbəttə ki hiss etmir bu zərbələri. Onu keçmək demək olar ki mümkünsüzdür. Sağ ol Fıdı. Rahatlıqla məhlədə hər kəsə deyə bilərsən ki Cavid Hüseynovla üzbəüz gəldim və top məndə qaldı. Yəni bunu rahat danışmaq olar hər yerdə. İlqar Qurbanov, Vüqar Nadirov. Cavid geri oynayır. Vüqar Nadirov uzaq küncə çox gözəl ötürmə Rahil Məlikov və indi Tural topladı. Fikir verin Rahil Məlikov istəsə bəlkə də topu ondan alardı. Dəymədi, güzəşt etdi və bu da hücumun davamı. Çavan TV ağ günə çıxır. Nəhayət ki fərqlənir. Və İsmail Eydarov əla zərbə ilə Fərhad Vəliyevi məyus edə bildi. Yaxın küncə topu belə göndərir İsmail və hesab 1-3 olur. Ruslan Əmircanov sağ çıxdı. Boşluq var idi. Turan Hüseynzadə əla oynadı bu episodda. Əla qurtarışı idi. Komandası qolda xilas edir. Geri ötürmə. Oy, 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 oy. Vüqar Nadirov. Bu top ateşi idi sanki. Cavan Təbən sevinci uzun sürmür və qola baxın. Ruslan Əmircanovun ötürməsi və çox qüvvətli zərbə. Komandamızın üzvlərinin heç ruhu da incimədi. Hesab 1-4 olur. İlk hissədə Fuad Vəliyev ötürməsi. İbrahim burada topu meydanda saxlaya bilmir. Və indi Peşəkarlar komandasının daha bir üçünlü istəyirik. Cavid Hüseynov. Fuad Vəliyev və qayda pozulur. Rahil Məlikov burada. Bilənəkdən olmadı əlbəttə ki, kili mübarizə idi. Rahil Məlikov ən sərt oynayan futbolçularımızdan, müdafiəçilərimizdən sayılır. Və bu episodda da belə bir qayda pozuntusu. Yəni açıq aşkar şərait yaradılır. Zərbə vurmaq üçün, qol vurmaq üçün amma... Hər dəfə bu şəraitdən istifadə etmək olmur. Birbaşı qapıya zərbə Vüqar Nadirovdan. Turan Hüseynzadə özü irəli çıxır. Ötürməsi burada Rahil var. Top keçmir. Ruslan Əmircanov. İlqar Qurbanov. İlqarın geri ötürməsi. Çavit yenidən İlqar. Çox yaxşı düşünmüşdülər. Top invanına çatmadı. Rahil Məlikov. Çox əla zərbə idi. Top qapının yanından keçdi. Uzaq məsafədən çox əla zərbə və top qapıdan bir qədər aralı keçir. İsmail ötürməsi İbrahim Eydarov. Yaxşı düşünmüşdü. Həqiqətən də İlqar Qurbanovun da səsini eşitdiniz. Dedi fikir yaxşı idi amma əlbəttə ki bizim komandanın peşəkarlığı o səviyyədə olsaydı millidə biz oynayardıq. Amma yaxşı düşünmüşdü İbrahim sözsüz ki, İlqar Qurbanov. Ötürməsi Rahil Məlikov, Rahil. Cinahla oynayır, Cavid Hüseynov yenidən Rahil Məlikov. Tək toxunuşlu ötürmələr çox yaxşı alınır. İlqar Qurbanov bir rəqbini keçir. Zərbə Turan Hüseynzadə. Şübhəsiz Cavan TV nəyətində ən yaxşıdır bugün. Fuad mərkəz oynayır. Yaxşı oynamışdı Fuad İskəndərov. İsmailın ötürməsi keçmir. Əmircanov. Cavid Hüseynov. Ötürmə və Vüqar Nadirov topa çatmağa çalışdı. Alınmadı indi İbrahim Eydarov. Sağ çınaqda Tural top gözləyir. İbrahimin ötürməsi alınmır. Ruslan Əmircanov, Cavid Hüseynov. Ötürməsi artıq tempi istədikləri kimi idarə edirlər. Peşəkarlardan ibarət komanda rahat şəkildə ötürmələr. Qapıya yaxınlaşırlar və daha baxımlı kombinasiyadan sonra qol vurmağa çalışırlar. Vüqar Nadirov top qapı dirəyinə deyir. Qapı dirəyi yaxşı qırılmadı. Və ilk hissə yekunlaşır. Hesab 1-4 peşəkarların xeyrinədir. Yok, yok.
Hürmetli seyircilerimiz, ikinci hisse başlayır ve hesap 1-4'dü. Hele ki peşekarlar hesabda ilerlediler. Ve göre ikinci yarıda bizi neler gözlüyor? Ruslan Əmircanov, Azerbaycanlı futbolunun en yadda kalan üzvlerinden biridir. En zarafatçıl üzvlerinden biridir. Ve şəxsən benim onun cərimə zərbələri her zaman çok hoşuma gelip, çınahtan asmaları ideal olub. Mən bilirəm, xüsusiyyətlərlə yaddaşlarda qalıb Ruslan Əmircanov, İlqar Qurbanovun ötürməsi və Çavit Hüseynovun topu saxlamağına baxın. Geriyə ötürməsinə baxın, necə anlaşma yüksək səviyyədədir. Fikirləşə bilərsiniz ki, olmalıdır da, yəni bunlar peşəkar futbolçulardır, amma yenə deyirəm, uzun müddət ki birlikdə çıxış etmirdilər. Futboldan uzaq qalanlar da var onların arasında, amma fikir verin. O futbol məktəbi peşəkarlıq necə özünü göstərir və burada Cavan Təvəzülər topu qazanırlar. Tural indi topladı ötürməsi İbrahim Eydərova. Cavad. Və yenə də burada rəqibin yanından topu ötürməyə alınmadı. Və Vüqar Nadirov topu qazanmışdı. Ruslan Əmircanov, Rail Məlikov, Fərhad Vəliyev. Yenidən Əmircanov uzaq küncdə İlqar açılmışdı. Mərkəzdə Vüqar Nadirov top gözləyir. Ötürməsi və təkrar ötürmənin Vüqar Nadirova çatmasına imkan vermir. Müdafiəçilər İbrahim Eydarov, bütün komandayla demək olar hücuma çıxır. Cavan Tavi və Fuad Vəliyev burada topu ötürsəydi Cavada, yəqin ki fərq azalacaqdı. Cavad mərkəz zonuyla alınmadı. Rail Məlikov. Çınaxta İlqar Qurbanov. Alonir Cavid Seynov. Cavid mərkəzdə oynadı. Rail bıraxdı ama İlqarın zərbəsi azacıq kapının yanından keçdi. Çox az qalmışdı. İbrahim Eydarov. Fərhad Vəliyevi belə məyus etmək əlbəttə ki mümkün deyil. Vüqar Nadirov. Ve burada Vüqar sadəcə topu hədiyə etdi Fıdıya. Fıdı da Fərhad Vəliyevə qaytarır. Yaman mehribandılar. Turan Sinzadə topu dəf etdi. Cavad Mütəllibov. Özü ləliyir ötürməsi. İbrahim Gedioniyir, Tural Məmmədli. Top qapıdan aralı keçir. Sözsüz ki, Cavan TV üzvlərinin qapıya yaxınlaşa bilməyinə də rəqib zaman zaman şərait yaradır. Bunu da görməmək mümkün deyil. Yax, alınmadı Vüqar Nadirov. Turalın ötürməsi İbrahim Eydarov. Rail Məlikov tək bu ötürmənin qarşısını kəsir. 3-1-ə gəlirlər amma Rail Məlikov tək kifayət edir hər şey üçün. İbrahimin zərbəsindən sonra top qapı tirinə dəymişdi. Əmircanov. İlqar Qurbanov, Cavid Hüseynov. İlqar topu bıraxır Əmircanov və Turan Hüseynzadə topu dəf etdi. Cavid yaxşı çevirir. Cavid Hüseynov. Çətinliklə topa toxunur Cavan TV-nin üzvləri. İndi Rail Məlikov mərkəzi İlqar Qurbanov. Daha bir ötürmə. İlqar zərbə vuracaqmı? Yox. Qısa ötürmələrlə qapıya yaxınlaşmağa çalışdılar. Alınmadı. Tural topladı. Rail. Rail topunu almaq istəyir. Turalın daban ötürməsi alınır. Cavad Mütəllibov və
Topkapı'dan geçir. Topkapı'dan geçir. Cavat. Hesabı 2-4 edir hürmetli izleyiciler. Tekbətək mübarizədə özünü itirmədi Cavad. Ötürmə də edə bilərdi, amma özü də fərqlənə bilir. Rahil Məlikov. Çox hərəkətlidir. Çavit Seynov. Vüqar Nadirov. Nadirovun qüvvətli zərbəsi. Turan Hüseynzadə. Əlcəkləri görəsən salamatdır mı Turanın? Yəni, çatların sayı hesabı yoxdur əlcəkdə. Bunu dəqiq demək olar. Belə zərbələrdən sonra... Bu normal halda Cavad və Cavad Mütəllibov fərqə azaldır, amma əlbəttə ki, özümüz anlayırıq ki, burada rəqib də bir qədər intriqanı normal saxlamaq üçün rəqibə şərait yaradır, üzərlərinə gedən də yoxdur və belə məqamda da Cavan TV-nin üzvləri də fərqlənə bilirlər. Bu görüşün keçirilməsində əsas məqsəd də bax, rəqib komandanı bax, milli komandamızın keçmiş oyuncularını bir araya toplamaq idi. Onların bir yerdə oyununa yenidən baxmaq idi. Cavidin ötürməsi İlqar Qurbanov və bax budur. Cəmi bir neçə saniyə keçəndən sonra yenidən fərq iki topa yüksəlir. İlqar Qurbanov bugün daha bir qolunu vurur. Bir daha təkrərə baxırıq və İlqarın yaxın küncə endirdiyi zərbədə yaxşı alınır. Hesab 3-5-dir. Cavad topu geri atar. Fuad Vəliyev. Rahil Məlikov. Cinahlı oynadı. Əla ötürmə. Cavid Hüseynov yenilər Rahil'i düşünmüşdü. Görüş devam edir. Rahil, Cavid qısa bir yerdə neçə topu bir-birlərini ötürdülər və itirmədilər. İlqar Qurbanov. İlqar Qurbanov. Hiss olunurdu ki topu Turalın ayaqara satmağa çalışırdı. Bu alındı ama top da rəqibə keçir. İsmail Eydarov. Və Ruslan Əmircanov. Əmircanov topladı. 4-1'e gəliblər və burada Cavad müdaxilə edə bilir. Rahilin zərbəsi topu müdafiəyə çevirə deyir. İsmail Eydarov cinahla oynayır. Tural topladı. Yenidən mərkəz ötürmə, İsmail Eydarov, niyə xayisi, niyə? Topu öz böyük qardaşına atmaq istədi. Böyük kiçik yeri bilən uşaqdır İsmail, amma gərək özü qol vurardı. Vüqar Nadirov. Cavid. Maraqlı mübarizə gedir meydançada. Həqiqətən də Vüqar Nadirov üçün axtadır. Geriyə əl ötürmə. İlqar Qurbanov, Əmircanov, Əmircanov hələ ki topu özündə saxlayır, Cavid, Əmircanov, yenidən Cavid, yenidən Ruslan ötürmə, top meydandan çıxır. Cavad Mütəllibov, yenə də Cavan TV-nin sol cinahdan hücumunu izləyirik. Turalın zərbəsi Fərhad Vəliyev topu dəf etdi. Su idmanı sarayının bu gözəl meydançasında keçirilən görüşdə hesab 3-5-dir. Hörmətli izləyicilər, hesab 3-5 olur. Rahilin zərbəsi və top fıdının qulağının dibindən dəyir. Operatorlar bizə Fuad Vəliyevi göstərsələr də topu fıdıya dəymişdi və qulağın ağrısı 2-3 gün olar keçib. Eşitdiyimə görə. Vüqar Nadirov. İlqar Qurbanov. Mərkəzlə oynuyor. Nadirov. Qüvvətli zərbə top qapının üstündən keçdi. Fərhad Vəliyev. İlqarla oynadı. İlqarın əla ötürməsi. Yəni artıq ötürmələrdən də özünüz görürsünüz ki, rəqib çox rahatdır və 6-cı topu vururlar. Yenə də İlqar Qurbanov. Topu uzaq küncə belə göndərir İlqar Qurbanov. Hesab 3-6 olur. Təkrarı izlədik. Cavad burada topu qapıya vururdu. Yəni,
Yaman ideyaydı. Ayzovat. Merkeze daha bir ötürüm Evgar Nadirov. Top. Peşekarlar komandasında kalır. Rail Melikov. Cinahı değişir. Çavit Hüseynov. Çavit Hüseynov'dan el ötürüm. Fuad Veliyev. Yaxşı deyilmiştim da fede ve Ruslan Emircanov burada Cavada deyir ki ara gelirsen ha kişi. Yani hakikaten de bunu meydançada demişti. Ve onun da karşısına aldı İlgar Qurbanov. Ruslan'ın daha bir ötürmesi. Rail'den zərbə top kapını yanına geçir. Rail bütün oyunu deyirdi ki mən siz tərəfdən həm narahat olmayın və sağ olsun bacardığı köməkdə edir. Cavad Mütəllibov. Çınaqda Tural, yenə də Fərhad Vəliyev səddini keçmək mümkün olmur. Cavid Hüseynov. Fərhad Vəliyev, yenidən Cavid Hüseynov. Necə rahat vəziyyətdən çıxırlar. Və top Cavadın burada əlinə dəymişdi. Əmircanovun dərhal ötürməsi irəli baxmadan vermişdi. Rahil Məlikova. İlgar Qurbanov. Müqar Nadirov. Nadirovun yenə də zərbəsi. Turan topu qaytarır. Allah keçir Fuad Vəliyev Nadirov ama isi özünü çatdırır. Hər şey əladır. Təkcə bu meydançanın yaxınlığında yerləşən obyektdən bu musiqi səsi gəlməsə çox süper olardı. Fərhad Vəliyev, İlgar Qurbanov. Vay, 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 vay. Nələr edirlər. Əllə dəymirdi, əllə toxunmurdu topa, başla. Topu Fərhad Vəliyev atırdı, sadəcə əllə atırmış kimi görünürdü. Və Cavad Mütəllibov. Küncdən zərbədən topu birbaşa qapıya göndərir. Adı Cavaddır, amma Cavadov kimi, yəni Vakif Cavadov kimi küncdən zərbədən birbaşa topu qapıya göndərdi və peşəkarlar komandasının üzvləri də alqışladı. Bu da bayaqçı epizod. Fikir verin, topu onun əlinə dəymir. Başla. Topu qaytarır. Yəni, bu qədər adamın üzünə belə hərəkət etmək düzgündür. Çox maraqlı hallar yaşanır meydançada. Xüsusilə də ikinci hissədə artıq temp bir qədər aşağı düşüb və baxımlı hərəkətlər var. Fuad İskəndarov yenə də ön xəttdə amansız pressinglə rəqibə çox çətin hallar yaşadır və İlgar Qurbanov vurma səslərini eşidirsiniz. Vurmuş kimi varsınız. Rail Məlikov. Daha bir ötürmə. Vüqar Nadirov. İlgar Qurbanov. Fuad Vəliyev topu ondan ala bilir. Amma ötürməsi yaxşı alınmadı. Cavid Hüseynov. Rail Məlikov. Ötürməsi Əmircanov. Ruslan Əmircanov və top Turan Hüseynzadəyə qədər gəlib çatdı. Fərhad Vəliyev komandanın kapitanı sağ küncə oynayır. İlgar Qurbanovdan çiyin ötürməsi Vüqar Nadirov. Yenidən İlgar geri oynadı. Ruslan Əmircanov. Əmircanov topladı. Topu rəqibdən almaq demək olar ki, mümkün deyil. Nadirov. Zərbə bu dəfə İbrahim topun qarşısını kəsir. Cavad Mütəllibov. Rail təkdir. Rail özümüzünküdür deyirik, amma yox. Fikir verin. Tək bu qədər oyunçunun qarşısını aldı. Fuad qol vuracaq da az qala. Onun qolunu hər kəs sevinir. Fuad Vəliyev yaxşı oynayır bu episodda. Cavad Mütəllibov. Cavad yox alınmadı. Fərhad Vəliyev özü qapısını tərk edib ötürməsi İlgar Qurbanov. Zərbə vurmur. Əlbəttə ki hissə səhvlənər İlgarda və top ayağından çıxdı. Daha bir ötürmə İlgar. Qüvvətli zərbə uzaq küncə və səhv etmirəmsə dördüncü qolunu vurur İlgar Qurbanov. O da uzun müddət ki futbol oynamır və düşünürəm ki, əla bir fürsət oldu keçmiş günlərini xatırlamaq üçün. Milli komandamızın da heyətində fərqləndiyi oyunlar olub. Mən xüsusilə səhv etmirəmsə Özbəkistan komandasına qarşı Bakıda keçirilən görüşdə İlqar Qurbanovun
golunu xatırlayıram. Və indi Cavantəvi üzvləri 3 topluq fərqi aradan qaldırmağa çalışmalıdır. Fuad İskəndərov. Yox. Top Ruslan Əmircanova gəlir. Fuad Vəliyev. Daha bir ötürmə. İbrahim Eydarovun zərbəsi top qapının yanından keçdi. Əmircanov. Uzun ötürmə. Çox yaxşı alınmışdır. Rahil Məlikov. Toxunmaq da istəmədi topa. İbrahim sağ çınaqla oynayır. Cavad Mütəllibov bir rəqbini keçir ötürməsi və İbrahim topu boş qapıdan keçirə bildi. 5-7 olur hesab. Hesab 5-7-dir. Fərq 2 topa bərabərdir. İlqar geri oynayır. Cavid Hüseynov. İbrahim Eydarov. Cavad Mütəllibov rəqiblərini keçməyə çalışır. Əlbəttə ki, alınmadı. Rahil Məlikov, İlqar Qurbanov. Bu dəfə alınmır fərqlənmək. Fuad Vəliyev. Ötürməsi üçün aha Fuad İskəndərov. Fərhad Vəliyev Fuada baxdı, dedi ki, Fuad bir mənə bax görün, mən kiməm? Qarşında Fərhad Vəliyev dayanıb, ayıbdır. O nə paraşüt zərbə idi? Ax, bu da Fərhad Vəliyev. Necə rahat şəkildə topu üzərində saxlayırlar. Rahil Məlikov geri oynayır. Əmircanov. Daha bir ötürmə. Cavid Hüseynov. Rahil Məlikov. Həqiqətən də peşəkarların bax, bugünkü oyuna baxdıqda bu fikri demək lazımdır. Mənim fikrimcə, bax, meydançada olanlar üçün karyeranı yekunlaşdırmaq hələ tezdir. Ən azından 8 komandalıq Azərbaycan çempionatında hazırda meydançada olanlar indi Fərhad Vəliyev karyerasını yekunlaşdırıb onsuz da, amma digər meydançı oyunçuları çıxış edə bilərlər və öz təcrübələri ilə istənilən Premier Liqa komandasına yardım edə bilərlər. Şəxsən bu mənim fikrimdir və görün nələr baş verir, görün nələr olur. Rahil Məlikov Fuadı birinci təbrik edir. Fuad İskəndərov da adını tabloya yağlı hərflərlə yazdırır. 6-7 oldu hesab. Sözsüz ki, bu formal xarakter daşıyan bir hesabdır. Bəlkə də 6-37 də ola bilərdi hesab. Amma burada məqsəd, niyyət başqadır. Peşəkarlar komandası çox güzəşt etdilər. Həm Cavantəvinin gol vurmağına, həm də onlar özləri bəzi məqamlarda fərqlənmədilər. Cavid Hüseynov, İlqar Qurbanov və Cavid peşəkarların 8-ci golunu vurur və bu oyunda son gol olur. Təşəkkür edirik ki, hər bir oyunçuya, bütün peşəkarların bütün üzvlərinə minnətdarıq təklifimizi qəbul etdiyiniz üçün və bu qarşılaşma da belə yekunlaşır. Şəhdə sizinlə Tural Məmmədli idi. Gələn görüşlərə də siz isə müsahibələri izləyin. Çox maraqlı məqamlar var. Çox sağ ol, minnətdaram Tural. Gözəl bir layihə eləmişsən. Doğrudan da, yəni, necə deyərlər, veteran demək olmaz. Yəni, tanınmış futbolçuları yığdım bir yerə. Yəni, çoxdan da istəyirdilər. Yəqin ki, azar keçdirdə çox maraqlı oyun getdi. Gözəl oyun getdi. Yəni, sizin komandada da yaxşı uşaqlar vardı, oynayan uşaqlar var idi. Yəni, mənə elə gəlir ki, yəni, belə layihələrin çox eləməyə yaxşı olar. Sən də minnətdarımı bildirirəm, sağ ol, dəvət elədin. Uşaqlarımız da gəldi, oynadı. Yəni, bunu tez-tez elə, nə qədər tez-tez eləsək, yəni, məncə bizim bu yeni yetimələrə yaxşı olar bu, inşallah. Sağ ol, çox sağ ol, minnətdarım, sağ ol. Sağ ol. Buyur. Buyur, fikirləri dinə. Buyur. Dinə. Heç də uşaqlarla bugünlərim görüşdük. Köynələr, köynə milli komandanın futbolçuları, Rahil deyil, qardır, Cavitdir, bu qardır. Qardaşlar dəvət elədilər bugünlərimi oynamaq üçün. Sağ olsunlar, dəvətimizi qırmadılar, gəldilər. Hamımız yığıldıq, dedik gələk ki, gəldi. Hələ ki, görsətdi ki, bir balaca elə barıdımız qalır.
yok, bir balaca yok, normalini kalıp sağ olsunlar. Öyle yaxşı ki bayrı başlayın. Barıdın hamısını istifadə eləmədilər də, çox sağ olsunlar. Yani bugün... Ya, birinci başlayan kimi barıddadıq yüngül adı, o peçə odunu yaxşı koyduk yüngül bari. Ondan sonra odun kurtardı. Ondan sonra siz kodlandınız. Yok, odun kurtarmadı, odunları var idi. Prosta qabaqdan qış yer, dediler biraz saxlayaq. Biraz saxlayaq, o da düzdür. Hə, indi hamısını burada xərcləməyin adı yoxdur. Ama... Çox sağ olsunlar kardeşler da bizi dəvət etdiyi için. Gəldi, indi oynadıq, bilmirik, bir balaca maraq qatdıq, yoxsa yox. Bir balaca yox, əməlli başlı maraq qatdıq. Sizin de layihənizə uğurlar arz edirik. Sağ olun, teşekkür edirik. Uzun ömürlü olsun, daha da yaxşı maraqlı qonaqları çağırasınız, daha da yaxşı. İnşallah. Nəticələr daha da yaxşı verilişlər arz edirik. İnşallah yenə görüşərik. İnşallah qaqan, sağ ol. Öpürəm, sağ ol. Sağ ol. Çox sağ ol Tural, belə bir layihə elədiyinizə görə çox sağ olun. Çox maraqlı oyun getdi. Belə layihələrin daha çox olması lazımdır. Ümumiyyətlə futbolun başqa növlərinin də olması lazımdır. Belə maraqlı oyun oldu ama udumağa yaxınlaşırdı, az qalmışdı. Çoxdan da oynamırdı bir yerdə. Keçmişdə milli komandalarla, eyni komandalarla oynamış oyunçulardı. Yenə də nə deyim Cavid? Nə ürək istəyir? Tural, təşəkkür edirik. Çox gözəl fikir, ideya və layihədir. Məşhurlar Liqası. Belə davamlı olmağı daha gözəldir. Yəni ki, burada necə deyərlər? TV-nə, yəni show əhlinə, futbolçuları idmansan bir yerə yığılmağı daha gözəldir. Belə maraq daha olur. Belə nə qədər çox belə ideyalarımız olsa o qədər yaxşı olar. Sizə minnətdarıq, amma bugünkü məğlubiyyətə görə üzrlü sayın. Əlimizdən gələn elədik, qələbə qazanamayız. Uğurlar sizə. Həqiqətən də Tural, yəni sən mənə zəng vuranda, yəni belə bir layihənin olduğunu deyəndə, yəni sevə-sevə gəldim. Çünki futbol elə bir idman növüdür ki, yəni bu hər bir sahənin insanlarını birləşdirir də, yəni. Bu gün də yəni dostluq münasibətində bir futbol oynadıq. Yenə də hesab çox fərq eləmədi. Buna görə sənə təşəkkür edirəm. İnşallah belə layihələrin daha davamlı olsun. Sağ ol. Yanımızda danışmaq zəhmət olmasa da mümkünsə. Mən nə oldu boyum? Rahil mənə boydadılar. Drogba'na yaxın tut da. Mən bütün dostlarımıza təşəkkür edirəm. Həqiqətən də biz Cavan TV olaraq hər kəsi belə deyək, toplamaq qərarına gəldi. Çünki kommentlərdə, şərhlərdə çox yazırdılar ki, keçmiş futbolçuları dəvət edin, görək onlara qarşı necə oynayacaq. Ən rahat oyunumuz idi, çünki bilirdik nəticəni əvvəldən. Yəni, evdə uşaqlıqdan baxıb, yəni, hər zaman azarkeşlik etdiyimiz, bayrağımızı dalğalandıran, milli komandamızın şərəfini qoruyan futbolçularla eyni meydançada oynamaq çox böyük fəxirdir. Mən ən çox Rahilə təşəkkür edirəm ki, çox epizodlarda kömək aldı bizə. İlqara qisası başqa yoluna alacaq, media yolu ilə alacaq, yəni meydançada alınmaz. Hər kəsə təşəkkür edirəm. Fərhad Vəliyev, Cavid Hüseynov, İlqar Qurbanov, Vüqar Nadirov, Rahil Məlikov və Ruslan Əmirzanov. Yəni bu heyəti sayanda onsuz da ayaqlarımız əsirdi, meydanda bəs edir. Bizi izləməyə davam edin, çox sağ olun. Sizə çox təşəkkür edirik ki, bizi saydınız, gəldiniz. Minnətdar qəlbinizə çox sağ olun. Sağ olun.